Xüsusən indiki dövrdə sən oğlan uşağını təhsildən tam yayındırmaq bu da fəsaddır. Hı-hı. Biz ona görə deyir nə etməliyik? Həm şəri, həm dünyəvi səbəblərdən tutunub iki fəsaddan fəsadı daha az olanı, yüngül olanı seçməliyik. Hansı? Orada şey deyir ki, yəni gərək sən oğlan uşaqları gərək oxusunlar. Gərək oxusunlar. Lakin belə buraxmaq olmaz da. Bəzən görsən deyirlər ki, yox mən sən məsələ bundadır ki, sən tutaq ki, məktəbdən məktəbin qapısını buna bağladın. Bəs cəmiyyət bu oğlan uşağıdır. Qız uşağı deyil ki, bütün günü evdə olsun. Aydındır. Bu bəs cəmiyyətdə nə olacaq? İndi məktəbdə az çox biraz şey var. Çərçivə var. Bu cəmiyyətdə o da yoxdur. Bu sabah gələcək, tutaq ki, əskərlik. Bu necə olacaq yəni? Aydındır. Bu problem yəni problem kimi qalır da. Ona görə valideyn gücü çatan qədər yəni istəyir ümumiyyətlə məktəb olsun, məktəb məsələsi istəyir olmasın, fərqi yoxdur. Yəni güya məsələn bu gün Ərəb ölkələrində, o ölkələrdə ki, qız oğlan ayrı-ayrı oxuyur məktəblərdən. Məktəbdə, cəmiyyətdə hər şey %100, hər şey əladır. Yox. Ona görə hər şey ailədən başlayır. Və məsələn, tutaq ki, o qardaşların ki, övladları məktəbə gedirlər, oğlan uşağından xüsusən gedir söhbət. Övladları tərbiyəsizdir. Yox. Yəni, bu anlayış da düzgün anlayış deyil. Sadəcə olaraq, sən gərək övlad tərbiyəsinə ehtimam göstərəsən. Diqqət ayırasan, fikir verəsən övladına. Məsələn, bizdə çox vaxt olur, məsələn, qardaşlar yəni elm məclislərinə gedir, övladlarını gətirmir. Bu, böyük qəbahətdir. Bu, düzgün deyil. Sən, yəni, o uşağı elm məclislərində gərək böyüləsən. Yaxud, demirəm, hər dəfə, hər dəfə imkan daxilində. Üç övladın var, hər dəfə gedəndə birini apar. Əhsən, telefon məsələsi. Yəni, subhanallah, məsələn, uşağı məktəbdən məhrum edib və uşağın əlinə alıb planşet verib. O fitnə sənin evin içindədir. Sən hansı fitnədən danışırsan? Ümumiyyətlə, övlad tərbiyəsi, xüsusən də gərək analar öz qızları ilə, atalar öz övladları ilə gərək dost kimi olar. O dostluq olmayanda, xüsusən də o ərkənlik yaşına, buluq yaşına olur. Keçən vaxt ki var, o yaşda o dostluq daha çox güclənməlidir. Bir xudu olacaq da. Çünki o olmasa, çünki o vaxt ümumiyyətlə övlad daha çox dosta ehtiyacı var. O dostluğu atadan görməyəndə, o rəfiqəliyi qız anadan görməyəndə o dostluğu qıraqda axtarır. Ona görə gedib pis dostlar tapır özünə. Və buna da səbəbkar sən özün olursan. Şeytan da var da. Həmçinin ədəb, əxlaq. Ümumiyyətlə, bəzən deyirlər ki, necə övladı tərbiyyələndirmək? Ümumiyyətlə, evdə övlad üçün ən gözəl tərbiyyə nədir? Atanın özü, ananın özü. Ananın tərbiyyəsi, əxlaqı, atanın tərbiyyəsi, əxlaqı elə övlad üçün mədrəsədir, məktəbdir. Və salam. Əyani. Niyə? Çünki Allahın rəhmətindəndir ki, övlad ümumiyyətlə oğlan uşağı, atasını, qız uşağı, anasını təqlid etməyi xoşlayır. Çünki övladı görə ana-ata dünyada ən idealdır. Sənin övladına görə sən ən ideal insansan, vəssalam. Ona görə görürsən danışığında, yerişində, yemək-yemək qaydasında, hər şeyində atasını təqlid edir. Özünü atasına oxşatmağa çalışır. Bu belədir. Və övlad görəndə ki, ata evinin içində öz yoldaşı ilə, uşaqların anası ilə danışa bilmir. Evin içində özünü apara bilmir. Sən bu uşaqdan nə gözləyirsən? Bu uşaq da sabah sən elədiyi öz yoldaşını eləyəcək. Aydındır. Mən bir dəfə bir misal da çəkmişdim. Məsələn, sənə evvə biri zəng eləyir. Tutalım, övladıma deyirsən, götür telefonu, dinlə ki, atam evdə yoxdur. Yalan danışır sənə. Sonra 5 gündən sonra uşaq yalan danışır, vurursan qulağın dibindən, deyirsən ki, yalan danışmaq olmaz. Hələn utanmaz-utanmaz 2 dənə də hədis gətirirsən. Axı, dünən özün 5 gün bundan qabaq ona əyani şəkildə yalan danışmağı sən özün öyrətmişdin. Özün öyrətmişdin. İndi əksin deyirsən. Bax, o uşağın, o iki də hədis deyirsən, o onun yadında qalmayacaq. Onun bütün ömrü boyunca o 5 gün bundan qabaq etdiyin yadında qalacaq. Niyə? Çünki o əyanidir. O, ümumiyyətlə, bu təlim tərbiyədə ən gözəl, məsələn, biri var
Qulaq yaddaşı bir var, göz yaddaşı. Göz yaddaşını əvəz edən heç nə yoxdur. Və Allah Rəsulu bunu tətbiq edirdi. Allah Rəsulu minbərin üstünə çıxdı, cəmaata minbərin üstündən namaz qılıb cəmaata namazı öyrətdi. Bunu şifahi deyə bilməzdi, deyə bilərdi. Amma o yəni ən üstün müəllim kimi bilirdi ki, ən gözəl təlim metodu budur. Bəzən bunu əyanı o cür göstərirdi, bəzən bunu yerdə xətt çəkərək göstərirdi. Yəni əyanı qoy göz öyrəşsin. Bir də var ki, insan həyat tərzi, evdə ana, ata. O uşağın yadında o qalır. O birisi qalmır, o birisi gəlib gedəndir. Yadda saxlayar, saxlamaz Allah kərim. Özün yalanı öyrətmirsən, 5 gündən sonra deyirsən ki, yalan danışma. Məsələn, biri yəni o səyyahlardan, səyahət edənlərdən biri danışır. Deyir, Yaponiyada olanda qatarda, sürət qatarında bir ana gördüm. Yanında da uşaq. Balaca uşaqdır. Heç deyir, məktəbə getməzdi, yəni məktəbli oxşamırdı. Yəni 5-6 yaşı. Və qatarla da biz deyir, 1 saat yol getdik. Ana deyir, kitab oxuyurdu, uşaq da deyir, kitab oxuyurdu. Hə deyir, dözmədim. Ananın kitab oxumağına yox, o 1 saat ərzində uşağın kitab oxumağına mən təəssübləndim. 5-6 yaşında uşaq əlindən kitab düşmür. Yəni görmüşük ki, uşaq oyuncağını oynayar, nəyinəsə qurtdalanar. 1 saat boyunca. Uşaqdan soruşa bilmirəm, səbəbini deyir, anadan soruşdum ki, bu yəni necə eləmişsiniz ki, ona necə başa salmışsınız ki, bu uşaq 5-6 yaş var, kitab oxusun. Qadın deyir ki, çünki özüm kitab oxuyuram. Vəssalam. Onu başa salmaq lazım deyil. Bu da elə. Sən özün bütün gün telefondasan, o uşaq da bütün gün telefonda olacaq. Sən gözləmə ki, sən telefondasan, uşaq kitabda olsun. Yəni o səni kopyalayır. Çox gözəl cavab verir. Deyir ki, çünki özüm kitab oxuyuram. Vəssalam. Ona görə valideyn övlad üçün mədrəsədir. Biz bütün bunları, əsli şeyləri buraxmışıq, başqa yerlərdə problem axtarıq. Mən demirəm, o problemlər var. Amma problemin həll etmə yolları var. Elhamdülillah, yəni. Elə İslam budur da, din bizə öyrədir. Məsələn, fəsad varsa, bu fəsaddan necə çıxın? Qabaqda iki böyük fəsad varsa, bu iki böyük fəsaddan daha azı nədir onu seçə bilim. Ona görə alimlər deyirlər ki, əsl deyir, fəqih o deyil ki, fəsadı şərri xeyirdən ayıra bilsin. Bunu deyir, sıravi deyə bilər. Fəqih odur ki, aqil insan odur ki, o iki şər arasından şəri az olan hansıdır onu seçə bilsin. Aydındır.